Oynaqda təsiratlarınızı bilmək istəyirdik. Tam axıda futbolunuz. Mən sizə deyim ki, bu iki komandanın ikisi də çox belə səviyyəsiz komandalardan biridir. Mən sizə səmimi deyim. Gördünüz də bir-birinə yıxa-yıxa, vuruşa-vuruşa, dirsək davası, təhlil bir-birlərdə. Mən arzu edirəm ki, Azərbaycan elə baxsa bir futbol olsun, onu arzulayam. Bir Şamaxılı kimi Şamaxıya futbolun qayıtması necə sizə təsir edir? Futbolun qayıtmasına mən çox sevirəm. Mən bilirəm ki, Şamaxı Azərbaycandır. Onu həmişə bilirəm. Bu klubu özünüzünki, yəni Şamaxı klubu kimi qəbul edə bilirsiniz, yoxsa? Hələ yox, hələ yox. Nə olsun onun üçün? Ona görə ki, burada məktəb olmalıdır, baza olmalıdır, məktəbdə Şamaxılar yetişməlidir. Bunun üçün müraciətiniz varmı bir Azərbaycanlı məşhur insan kimi? Bir futbol federasiyasına bir... Hələ bizim futbol federasiyasının özü dəyişməlidir, ondan sonra müraciət edəyərdim. Çox sağ olun, təşəkkür edirəm.